Livanın cənubunda məscid aviazərbəyə məruz qalıb. İsrail ordusu xəstəxananın yanındakı məsciddə Hizbullah silahlılarının qərargahının yerləşdiyini bəyan edib. Ordunun açıqlamasına görə məscidin binası kəşfiyyat məlumatları əsasında dəqiq zərbə ilə vurulub. Qeyd olunur ki, Hizbullah silahlıları qərargahdan İsrail ordusu və dövlətinə qarşı terror aktları planlaşdırmaq və həyata keçirmək üçün istifadə ediblər. İsrail ordusu ilk dəfə olaraq Livanın şimalına da zərbələr endirib. Tripolidə fələstinlilərin yerləşdiyi qaçqın düşərgəsi hava hücumuna məruz qalıb. Aviazərbə nəticəsində Həmasın hərbi qanadının komandirlərindən biri Səid Atallah və 3 ailə üzvü həlak olub. Digər tərəfdən Hizbullah qruplaşması İsrailin Ramat David aviabazasına raket zərbəsi endirdiyini açıqlayıb. İsrail hərbçiləri isə bütün raketlərin vurulduğunu və ya boş əraziyə düşdüyünü bildirirlər. İsrailin Livana hava hücumları nəticəsində həlak olanlarla bağlı son statistik məlumatlar açıqlanıb. İntensiv hava zərbələri 2000-dən çox adamın həyatına son qoyub. Onlardan 127-si az yaşlı, 261-i qadındır. BMT Livanda hərbi əməliyyatlar nəticəsində mülki şəxslər arasında itkilərin artmasından narahatlığını ifadə edib. Baş katib regionda mülki şəxslər arasında tələfatın artmasından hədsiz dərəcədə narahatdır. Beyrutun yaşayış məntəqələri yenə gecə saatlarında İsrailin intensiv aviazərbələrinə tuş gəlib. Nəticədə xilas edicilər yaralanıb. Livanın digər hissələrinə də zərbələr davam etdirilib. Bu əməliyyat nəticəsində mülki şəxslər arasında itkilər olur ki, bu da qəbul edilməzdir. Bütün tərəflər dinç sakinləri və mülki infrastrukturu qorumaq üçün əllərindən gələni etməlidirlər. Regionda vəziyyətin gərginləşməsi fonunda BMT Livana əlavə olaraq 2 milyon dollar humanitar yardım ayırıb. Bununla da indiyədək ölkəyə ayrılmış yardım 12 milyon dollara çatıb. Fərda Abbasova, ATV Xəbər.